Reala baxırsınız. Prezident İlham Əliyevin BMT Baş Assambleyasında çıxışı, daha doğrusu kontekstdən çıxış edərək çıxışı həm COVID-19 ile bağlı, həm münaqişə ilə bağlı, vətən müharibəsi ilə bağlı çıxışı bir ilk idi. İlk nəyə nəzərdə tuturam? Çünki ilk dəfə olaraq biz BMT-nin özündə, öz iclasında prezident səviyyəsində onlara bəyan etdik ki, sizin qətnamələrinizi biz hərb yolu ilə həyata keçirdik və bu onlara artıq bir mesaj olmalı, çox ciddi mesaj olmalıdır. Məlum çıxışı Real Təhlil İnformasiya Mərkəzinin baş direktoru Mirşahin Ağayevlə müzakirə edəcək. Mirşahin müəllim, xoş gördüyü bir daha. Bu günlərə işdən əvvəl görüşdü, bundan bağlı da danışdı. Bir xeylaq. Prezidentin çıxışı əvvəlcə COVID-19 ile başladı, çünki mövzu bu idi. Amma daha sonra artıq əsas məsələ, bizim üçün daha önəmli məsələ olan vətən müharibəsi ilə bağlı məsələlərə toxundu və BMT-nin dediyim kimi birbaşa xatırlatdı ki, biz sizin qətnamələrinizi bu yolla reallaşdırdıq. Nə demək olar? Təşəkkür edirəm. Deməli, Azərbaycan xalqına 2783 şəhidin əbədiyyəti qovuşması münasibəti ilə başsağlığı veririk. Allah səbir versin və mənə elə gəlir ki, biz bu günlər başımız sağ olsun ifadəsini biraz dəyişməliyik. Və deməliyik, həmişə belə hallarda başımız uca olsun. Necə ki, bunu şəhidlərimiz elədilər. Azərbaycan Prezidentinin BMT-nin xüsusi sesiyasındakı çıxışı bir neçə məqamına görə əhəmiyyətlidir, xüsusi əhəmiyyətlidir və bu çıxışı icazə verirsinizsə, biz üç məqamdan şərh edirik. Azərbaycan Azərbaycanlılar üçün, Azərbaycan Qafqaz və biraz böyük anlamda götürsək bölgə üçün və Azərbaycan dünya üçün. Mən əvvəlcə istəyərdim ki, biz İlham Əliyevin çıxışını sıralamaq nöqtəyi nəzərindən şərh edirik. Əvvəla iki dəfə çıxış elədi Azərbaycan Prezidenti. Birinci çıxışı biz artıq efirə vermişdik, bugün ikinci çıxışı verdik və hər çıxışda da İlham Əliyevə verilən söz, İlham Əliyevin yerləşdiyi sıra önəmlidir. 5 nüfuzlu dünya siyasətçisi və 10 nüfuzlu dünya dövləti arasında. Bu, Azərbaycana yanaşmanın, Azərbaycana münasibətin ehtiram göstəricisi, ehtiram məqamıdır. Mənə elə gəlir ki, bu, biz araşdırmalarçılardan ötürü, biz təhlilçilərdən ötürü xüsusi predmet olmalıdır, müzakirə predmeti olmalıdır. Ümumiyyətlə, müxtəlif vaxtlarda mən elə apardığım təhlil layihələrində də müzakirələrin gedişində deməli, toxunduğu mətləblər sırasında da Azərbaycan liderinin apardığı siyasətin bir bitkin xətt üzərində mövcud olduğunu qeyd eləmişəm. Məsələn, gəlin yadımıza salaq, Azərbaycan prezidentinin hərbi əməliyyatlardan bir neçə gün qabaq çıxış elədiyi möhtəbər tribunanı. Harı idi bu, BMT? Və həmin o tribunada İlham Əliyev bir növ bütün dünyanın dövlətlərinə xəbərdarlıq eləmişdi ki, Ermənistan təcavüzkar xətt yürüdür. Ermənistan Azərbaycanın dinc yaşayış məntəqələrini vaxtaşırı ateşə tutur və məsuliyyət Ermənistan üzərində olacaq, məsuliyyət Ermənistan daşıyacaq. Bir növ Azərbaycan dünya dövlətlərini baş verə biləcək kontr zərbələrlə bağlı xəbərdar edirdi. Hər şey başa çatdı, 44 şərəfli gün yaşadıq, 2783 şəhid danı bahasına Azərbaycan öz ərazi bütövlüyünü bərpa elədi, qələbə qazandıq və növbəti dəfə Azərbaycanın lideri Azərbaycan xalqına əvvəl hesabat verdi. Azərbaycan xalqı qarşısında Laçın işğaldan azad olunması günü etdiyi müraciət isə düşünürəm, hərbi əməliyyatların tamamilə yekun əhatə ilə bir çıxış oldu və indi növbədə dünya dövlətləri idi, dünyanın dövlətlərinin ali tribunası idi və Azərbaycan prezidenti BMT-nin tribunasından elan elədiyi xəbərdarlıqdan sonra növbəti dəfə bu tribunaya üz tutdu və artıq baş verən hadisələr barədə dünyanı məlumatlandırdı. Azərbaycanlılar üçün bu çıxış Azərbaycan vətəndaşlarına özünü qürurlu hiss etməkdən ötürü bizim dövlətimizin yaratdığı növbəti şans idi.
Yadıma gəlir 25 il bundan qabağın Azərbaycanı və nəinki 25 ilini, 1992-ci il mart ayının ikisində Azərbaycan BMT üzvü olub və o üzv olduğu günləri mən xatırlayıram. Kimin ağlına gələ bilərdi ki, 28 il sonra Azərbaycan BMT-də prosesləri idarə edəcək səviyyədə olur, olacaq. Yəni, bu əslində ağla batan deyil, doğrudan da bu belə idi. Çünki Azərbaycan prezidenti İlham Əliyevin bugün BMT tribunasından çıxış eləməsi, bu formatda çıxış eləməsi, onun təşəbbüsü ilə BMT-nin gündəliyini müəyyənləşdirilməsi, qoşulmama hərəkatının lider olaraq proseslərə bu və digər dərəcədə istiqamət verməsi kimin ağlına gələ bilərdi? Bu baxımdan Azərbaycanlılar üçün bu çıxışın həm də bir mənəviyyat mərtəbəsi var idi, mənəviyyat məqamı var idi. Bu baxımdan mən İlham Əliyevin çıxışında həm Azərbaycan dövlətinin iradəsinin, Azərbaycan vətəndaşlarının artıq orta statistik iradəsinin dünya tərəfindən qəbul edilməsi faktını gördüm. Və eyni zamanda bu faktorun bəşəriyyətin müxtəlif səviyyələrdə idarə olunmasında kifayət qədər ciddi amilə çevrildiyinin şahidi oldu. Bu çox vacib məsələdir. Azərbaycan artıq məğlubiyyətə uğramış və yaxud uğradılmış, düşar olmuş və yaxud düşar edilmiş dövlət deyil. Azərbaycan xalqı artıq öz uğurlarının məmnunluğunu, ləzzətini, qürurunu yaşayan bir xalqdır və Azərbaycan xalqının bu qürurunu, bu mənəvi yüksəlişini BMT-nin tribunasından elan etmək kimi bir dövlət başçısı bəxtəvərliyi də Azərbaycan prezidentinin müəssər olub. Azərbaycanın liderinin Azərbaycan xalqına yaşatdığı bu qürurlu anları bəlkə də emosional səpkidə mənim qabartmağım daha çox elə qələbə ovqatı və qələbə ifariyasında müəyyə mənada olmağımızla bağlıdır. Amma fikir verirsinizsə, prezidentin çıxışında son zamanlar Ermənistanın hərəkətlərinin bir Qafqaza layiq olmadığı da qabardılır. Daha böyük miqyasa çıxarılır və daha böyük miqyasa çıxarılarkən artıq Ermənistan o fonda çox cılız görünür və eyni zamanda çox pinti görünür, səliqəsiz görünür, davakar görünür. Bu baxımdan müəyyən məsələlər var ki, bu məsələləri biz Qafqaz kontekstində götürəndə Azərbaycan artıq lider olaraq həm də Qafqazı təmsil eləmiş kimi gözə dəyir. Bu çox vacibdir. Və eyni zamanda prezidentin çıxışından bu yerləri xatırlayaq, elə bu yaxınlarda etdiyi müraciətlərdən, o cümlədən də Azərbaycan torpaqların işğaldan azad olunması haqqında etdiyi yükü müraciətində Azərbaycan yeni reallıq yaratdı. Bax, bu fikrin üzərində dayanaq. Bu reallıqda əvvəllər bizə həmçinin deyirdilər. Deyirdilər ki, Dağlıq Qarabağ dünyanın yeganə münaqişəsidir ki, orada dünyanın demək olar ki, Fransa, Amerika, Rusiya kimi əslində müxtəlif maraqlara malik olan dövlətləri birləşir və bir növ bu Qarabağ münaqişəsinin nizamlanması söhbətində bir pozisiyadan çıxış edirlər. İndi isə Azərbaycanın müəyyənləşdirdiyi yeni reallıq, bugün Azərbaycanın qalib tonu, qələbə fonu artıq imkan verir ki, regionda Türkiyə, Rusiya, İran, Gürcüstan və Azərbaycan bu formatda qlobal düzəndə öz sözlərini deyirlər. Və yeni reallıqda bax, bundan ibarətdir. Bu artıq ATƏT-i Minsk qrupunun həm sədirləri, ATƏT-i Minsk qrupunun həm sədirləri, nə bilim, biz müxtəlif vaxtlarda bu həm sədirlərə dair hansı sinonimlər yazıb tapmadıq. Birimiz üç müşketör deyirdik, birimiz turistlər deyirdik, hələ bir şeir deyil, bir şeir deyirdik. Yəni, bunlar yavaş-yavaş keçir arxa plana. Və arxa plana keçdikcə növ plana çıxan dövlətlər var. Azərbaycanın bir nömrəli müttəfiqi Türkiyə var. Bu hadisələrdə özünü dövlətimizin münasibətə çox ləyaqətlə aparan Rusiya var, İran var, Gürcüstan var. Bu yeni şəraitdə Azərbaycan liderinin davranış tərzi var və yenidən biz qayıdırıq bu kontekstdə BMT-nin Ali Tribunasından İlham Əliyevin çıxışına. Yəni, hətta mənim yadıma gəlir, 2017-ci ildə də, 2018-ci ildə də Azərbaycan prezidentinin BMT-nin kursu haqqında çıxışı var idi və o kursu qeyd edərkən prezident deyirdi ki, BMT-nin islahatlara ehtiyacı var. BMT-nin islahatlara ehtiyacı var cümləsinin ardınca belə ikili standartları təftiş və tənqid edən məqamlar da səsləndirdi ki,
Bəzən qərar qəbul olunur BMT Təhlükəsizlik Şurasında, saatlar ərzində o yerinə yetirilir. Bəzən isə bizim situasiyada olduğu kimi BMT Təhlükəsizlik Şurasının qərarları illərlə, on illərlə yerinə yetirilmir. Və bayaqlar sizin qeyd etdiyiniz məsələ ki, Azərbaycan Prezidenti BMT Təhlükəsizlik Şurasının qətnamələrinin hərbi yolla yerinə yetirilməsi ilə əslində BMT-nin iradəsindən kənara çıxmadı. Əksinə, BMT-yə tabi olaraq bu addımlar atdı. Bu, Azərbaycanın regional kontekstdə oynadığı çox böyük roldan xəbər verirdi. Və nəhayət, üçüncü məsələ bayaqları mən qeyd etdim. Bu üçüncü məsələ də Azərbaycan planetar miqyasda, dünya miqyasında oynadığı roldan ibarətdir. Müxtəlif vaxtlarda biz bu barədə danışmışıq, elə bu studiyada danışmışıq, mən ayrı-ayrı layihələrimizdə danışmışam bu barədə, təhlil materiallarımızda xüsusilə bu məqama toxunmuşam. Azərbaycanın müstəqilliyi dünyaya lazımlılığı afişalandırır. Azərbaycanın müstəqilliyi özünü təcrid deyil. Mən müstəqil oluram deyin, sənə nasıl olmuram, ona nasıl olmuram, üçüncüdən, dördüncüdən, otuzuncudan, qırxıncudan nasıl olmuram, mən artıq özbaşınıyam demək deyil. Mənim müstəqilliyim dünyanın inkişaf tendensiyalarına şərik olmaqdır. Mənim müstəqilliyim qazancımın dünyaya ədalətli şəkildə, insaflı şəkildə təqdim olunmasıdır. Mənim müstəqilliyimdən dünya fayda götürməlidir. Regional layihələrdən danışa bilərik biz burada. Xüsusilə Prezident İlham Əliyevin təbiric edirsək, biz nəinki regionda, Avropada enerji xəritəsini yenidən çizdik. Yəni, bu proseslərə cəlb olunmuş bir dövlət Azərbaycan Davos standartlarından yanaşarkən dünya üçün nə qədər aktual, nə qədər vacib, nə qədər gərəkli olduğunu nümayiş etdirdi. Bax, bu baxımdan Prezidentin deməli, birinci beşlikdə və birinci onluqda olan dövlətlər sırasında deməli, çıxışa dəvət olunması mənim üçün yalnız statistika deyil. Bu, həm də Azərbaycanın dövlət olaraq qazandığı mötəbərliyin yeridir. Baxın, BMT-nin baş katibi, mən burada bəzi qeydlərim var, onları istəyirsiniz çatdırım və bu çox vacib olan bir şeydir. Mənə elə gəlir ki, BMT-nin baş katibi, Təhlükəsizlik Şurasının katibi, İqtisadi və Sosial Şuranın sədri və Azərbaycanın prezidenti İlham Əliyev. Bu, sonraki çıxışda da 10 dövlətdən biri olmaq. Bu, məhz Azərbaycan dövlətinin, Azərbaycan dövlətinin tutduğu məqama hörmətdir. Və bir məsələni də yadımıza salaq. Fikir verirsinizsə, Azərbaycan prezidenti dünyanın bütün dövrləri üçün təhdid, təhlükə hədəfləri ətrafında danışarkən daha universal deməli, ifadələr tapır, daha bəşərin nöqtəyi nəzərdən anlaşılması asan olan istilahlar tapır, ifadələr tapır. Fikir verin, İlham Əliyev nəyə qarşı mübarizə aparırdı? Azərbaycan dövlətinin başçısı olaraq, qoşulma məhrikatının lideri olaraq, MDB deməli, qurumunun nüfuzlu üzvlərinin biri olaraq, faşizmə qarşı. Dəfələrlə bu barədə çıxışlar oldu və faşizmin dünya üçün oynadığı fəlakətli rol təftiş olundu və tənqid olundu. Artıq onların gələcəkdə inkişafının bir tendensiya olaraq sıradan çıxarılması məsələsi qabardıldı. Amma indi baxın, prezidentin çıxışı xüsusilə bu dağıntıları ziyarət eləyərkən çıxışında fikir versəz, görərsiniz ki, biz erməni faşizminin belini qırdıq. Yəni, dünyanın faşizm bəlasından əziyyət çəkən ölkələrinə bizim çəkdiyimiz bəlanın, məşəqqətin anlaşılan olması nöqtəyi nəzərindən ifadədir bu. Yəni ki, faşizm nə idisə, tutaq ki, Avropanın bu dəhşətə fəlakəti yaşayan dövlətləri üçün, Azərbaycan üçün də faşizm buydu və insanların yadına təzədən Hiroşima düşdü, təzədən Nagasaki düşdü. Yəni, soyqırım qurbanları olan əhalidən əlavə, soyqırım ünvanı olan ərazilər də düşdü. Bax, bu baxımdan mən düşünürəm ki, prezidentin çıxışının 3 məqamda izahı vacib idi və biraz geniş danışdım, amma bunu eləmək lazım bildim. Mirşan Əmr, həmişə mənim diqqətim bir məsələ cəlb edir. Biz yəqin nadir ölkələrdənik ki, ətrafımızdakı dövlətlər hərəsi bir dildə danışır. İran, Rusiya, başqa dildə Gürcüstan, Ermənistan, hamısı fərqli dildə danışır. Yəni, dil tapmaq məsələsi doğrudan çətindir. Biz prezident BMT-də BMT-nin dilindən danışdıq, xalqla xalqın dilində, əcnəbi kivlərlə hərəsinin öz dilində və qonşu ölkələr, müxtəlif dilli ölkələrlə bu, belə deyək də, böyük bir fərqlərin içində fərqlənmək, axırda optimal dil tapmaq çox çətindir yəqin ki. Bu, əslində, haqqın, ədalətin, dilinin
haqqın, ədalətin mənzərəsinin dəyişməz olmasına işarədir. Dünyanın bütün ölkələrində bir rəqəminin müxtəlif adı var. Biri van deyir, biri adin deyir, biri yek deyir. Axtarsaq dünyanın nə qədər dili var, bir o qədər dildə də bir sözünün müxtəlif cür səslənməsi var. Amma o biri dəyişmir, o bir olaraq elə qalır. Bu baxımdan bizim üstünlüyümüz budur ki, biz mövcud həqiqətləri təqdim edirik. Və fikir verirsinizsə, Azərbaycan prezidentinin, Azərbaycan dövlətinin təqdimatında həqiqət təhrif olunmur. Baxın, Ermənistan müharibənin gedişində ideoloji instrumentlərin istifadə edərək hər dəfə öz vətəndaşlarına, insanlarına bu və digər həqiqəti təhrif olunmuş şəkildə çatdırırdı. Biz geri çəkilmirik, biz taktiki addım ataraq yerimizi dəyişirik, biz hadrutluyuq, biz sadəcə olaraq elə yerdiyik ki, bizi hamı görmür, Nəsiminin sözünü desək, la məkanıq filan. Amma eyni zamanda biz bu informasiyaları necə verirdik? Azərbaycanın mətbuat üzrə səlahiyyətli şəxsləri, xüsusilə orduya, müharibə hərəkətlərinə səlahiyyətləri çatan şəxslər çıxırdı ortalığa, bir-bir məlumatları verirdik və bu məlumatların sonra təsdiqini video faktoriyanı təqdim edirdik cəmiyyətimizə. Bu baxımdan İranın da, Türkiyənin də, Gürcüstanın da, dünyanın müxtəlif dövlətlərinin də Azərbaycan həqiqətini müxtəlif dillərdə eşitsə də, öz beyinlərində özlərin anladığı tərzi anlaması, başa düşməsi bu təbiidir. Mən şəxsən İranın ali lideri Xameneyinin çıxışını, xüsusilə müharibənin gedişində çıxışını region üçün çox maraqlı bir gəlişmə hesab edirəm. Nə üçün belə hesab edirəm? Biz müxtəlif vaxtlarda, xüsusilə öz reportajlarımızda həmişə İncili nümayiş elətdirmişdik. Şəxsən mən müəllif olaraq, hətta mənim yadımda da İran İslam Respublikasının vice prezidenti ilə görüşə də getmişdim. O görüşdə də mən anlamağa çalışırdım, axı necə ola bilir ki, Azərbaycan məscidləri, ibadət yerləri, məbədləri Allah-u Teala'nın haram vurduğu heyvanların məkanına çevrilir və bizim dostumuz və qardaşımız İran İslam Respublikasının bu məsələlərə münasibəti bizim arzuladığımız səviyyədə deyil. Amma nə baş verdi? Qubatlı və Zəngilan məscidləri, digər məscidlərdə saxlanılan donuzları ki, biz bütün dünyaya göstərdik, o cümlədən İslam aləminə göstərdik. Ardınca iki gün keçəndən sonra İran artıq rəsmi şəkildə bir neçə də bəyanat verdi ki, işğalçılar dərhal çıxmalıdır, bütün ərazilər Azərbaycan ərazisidir və s. Bu, həqiqətin dilidir. Həqiqətin dilini biz təqdim eləyəndə, həqiqətin dilini başa düşmək istəyən dövlətlər var. Bu dövlətlər də o dili anladıqlarına görə bizə adekvat olurlar. Amma bir də var, məsələn, Fransa təcrübəsi. Bugün mən bildiyimə görə Azərbaycanın Xarici İşlər Nazirliyinə Fransanın Azərbaycandakı səfri dəvət olunacaq. Onların qəbul etdiyi növbəti anti-ədalət qərar onların diqqətinə çatdırılacaq və çox maraqlı məsələlər çıxır ortalığa. Heç demə, ATƏT-i Minsk Qrup həm sədrlərinin içərisinə Ermənistana kömək etmək məqsədi ilə daxil olanlar var imiş. Və biz onu artıq görürük. Bu Fransaymış. Bu, Fransaymış. Heç demə, Fransa istəmirmiş ki, Azərbaycan Dağlıq Qarabağı geri qaytarsın, döyüş yoluyla. Heç demə, istəmirmiş ki, Azərbaycan ərazi bütövlüyü bərpa olunsun. İndi yavaş-yavaş bunlar üzə çıxır. Rusiya öz mövqeyini qoydu ortalığa, İran öz mövqeyini qoydu ortalığa. Türkiyədən danışmırıq, Türkiyənin Azərbaycanın mövqeyi bir idi, çünki iki qardaş, bir millət, iki dövlət marağından çıxış edirdi. Bu baxımdan mən ümumiyyətlə Türkiyəni beynəlxalq müstəvidə tamamilə başqa cür şərhləməyin tərəfdarıyam. Çünki burada Azərbaycan və Türkiyənin maraqları faktiki olaraq bərabərləşdi. Amma belə hadisələri biz gördük. Və qayıdıram yenidən o bir həqiqəti müxtəlif dillərdə müxtəlif cür səslənməsinə. Bu belədir. Bu belədir və yəqin ki, həm də ona görə belədir ki, Azərbaycan dünyaya həqiqətin reabilitasiyasını təqdim elədi. Müxtəlif dövlətlərin və millətlərin həqiqəti olmur. Həqiqət birdir. Haqdır və təsadüfən biz ona demirlər. Haqq Allahdır. Əslində, İran Arazın otayında bu vaxta qədər 30 ildir xarabalıq görürdü. Amma indi bundan sonra çiçəklənən bir ölkə görəcək. Prezidentimizi gördülər orada, Arazın otayında. Xudafərin otayında. Bəli, ümumiyyətlə, mən ideoloji mənəvi kontekstdə bir sıra çox ciddi məqamları da qeyd eləmək istəyirəm. Qalibiyyət insanı dəyişir. Qalibiyyət xalqı dəyişir, dövləti dəyişir, onun xarakterini də dəyişir. Torpağı dəyişir. Qeyri-qanuni qalibiyyət, lap olsun müvəqqəti qalibiyyət. Döyüşü uduzmuşduq biz. Ermənistanın bütün yaradıcılığını
dırnaq arası və dırnaqsız yırtıcılıqdan ibarət olduğunu dünyaya nümayiş etdirdi. Yəni fikir verirsinizsə, Ermənistan 30 illik ilhaqdan sonra Azərbaycan Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandanın rəhbərliyi altında yata keçirdiyi əməliyyat nəticəsində təqdimatını gördük də biz. Ağdamı gördük, Füzulini gördük, Cəbrayılı gördük. Əslində, mən elə gəlir ki, onlar indiyəcən həm də bu əraziləri ona görə işğaldan azad eləməyə razılıq vermirdilər ki, onların nə boyda cinayət, nə boyda miqyasda cinayət işlədiyini dünya görəcək. İndi onlar özlərin əməllərinin qarşısındadırlar. Bütün o Şarl Aznavurun o qəmgin səslə oxuduğu axşam mahnıları, melodiyaları, Kim Kardashian'ın vücudu, biz erməni xalqı dərin mədəniyyətə, qədim mədəniyyətə malikik, dolma bizimdir. Bütün bu informasiyaların nə qədər əblə mahiyyətə və məzmunu malik olduğunu bütün dünya görür. İndi onların göstərdiyi xarabalıqdır. Ağdam xarabalıqdır. Füzuli xarabalıqdır. Cəbrayıl xarabalıqdır. Və 30 ildən sonra isə dünya Azərbaycan mentalitetinin, siyasi mədəniyyətinin, insani, bəşəri mədəniyyətin nəticələrini görəcək. Tamamilə dürüst deyirsiniz və biz göstərəcək ki, bu yerlərin sahibi biz olduğu üçün biz belə dağıntının, xarabanın qalmasının tərəfdarı deyildik və sahibi qayıtdı deyin, bilmirəm, dindar və inançlı qardaşlarımızın xətinə deyəməkdən biraz çəkinməsəydim, deyərdim ki, zamanın sahibi bu ərazilərdə öz sözünü deməlidir və deyir. Kulinariyamıza tam hörmətlə, yəni heç bir əslində əleyhinə deyiləm, amma doğrudan da bu qələbə bizi dolma müqayisəsi miqyasından çıxartdı. Xalça müqayisəsi miqyasından çıxartdı. Musiqi miqyasını. Kompleksləri dəyişdik. Mənim yadımdadır, müxtəlif vaxtlarda elə bizim bu daxili müşavirlərimizdə əməkdaşlarımız həmişə nəyə sevinirdilər? Rəcəbli Aronyana qalib gəldi. Bəli, bəli. Bəlkə də Teymur Rəcəblinin Aronyaya qalib gəlməsinin heç bir əhəmiyyəti yox idi. O turnikədə sıradan bir oyun idi. Sıradan bir oyun idi, yerini də dəyişmirdi. Amma biz artıq onu öyrəşmişdik. İdmançımız Erməniyə qalib gəldi. Ermənilik elə bil ki, idmanda xüsusi bir kateqoriya idi. İndi yavaş-yavaş biz dəyişməliyik. Psixoloji faktor olaraq tamamilə dəyişməliyik. Dəyişməliyik. Biz indi, tutaq ki, sabahları Azərbaycanın hansısa bir idmançısı, hansısa bir klubu erməniləri təmsil edən bir kluba qalib gələndə bunu xüsusi qabartmalıyıq mı yenə? O, mənə elə gəlir ki, məqlubiyyət kompleksimizdən irəli gəlir. Bu yaxınlarda oxudum, sosial şəbəkələrdə kimsə hansısa bir şəkil paylaşmışdı ki, Karmen unu Xankəndində görüntüləndi. Erməniyə Karmen unu kim verir? Mən bu ifadəni deyirəm və bilirəm əslində Karmenin bu reklamıdır, amma mən reklam predmeti olduğu və yaxud olmadığı üçün bu mövzuya toxunmuram. Əksinə, biz yavaş-yavaş öyrəşməliyik ki, bizim unlarımız Xankəndində olacaq, unlarımız olacaq Xocalıda, unlarımız olacaq Xocavənddə. Prezidentin çıxışında çox maraqlı bir cümlə var idi. Mənə elə gəlir ki, prezidentin indiyə dək elədiyi bütün müraciətlərin əsas leitmotivi də odur. Dağlıq Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlarıdır. Bax, biz daxilimizdə də balaca bir transformasiya eləməyi bacarmalıyıq. Bu baxımdan unutmamalıyıq ki, Azərbaycanın lideri artıq çoxdan Azərbaycanın lideri deməli, hədəqəsindən çıxıb. Çoxdan regional lider hədəqəsindən çıxıb. Əgər bugün İlham Əliyevin çıxışında BMT-nin maraqları və dünyada BMT-nin maraqları, planetar maraqlar üstünü təşkil edirsə və yavaş-yavaş biz bu düşərgəni, bu platformanı qəbul edəyiriksə, biz özümüzün də yerimizi yavaş-yavaş yuxarı qaldırmalıyıq. Biz bilməliyik ki, bizim məsuliyyətimizdə də artıq Dağlıq Qarabağda yaşayan ermənilər. Biz onlara görə məsuliyyət daşıyacaq. Onlar bizim vətəndaşlarımızdır. Bəzən belə sözləri deməkdən və eşitməkdən qorxmaq lazım deyil. Reallıq bu, dəyişdiyimiz reallıq budur. Reallığı dəyişdik deyəndə cənab prezident həm də bizim indi yaşadığımız bu şəraiti nəzərə tutur. Uzun müddət biz müqayisə olunduq Ermənistanla. İqtisadiyyatımız, ordular, dövlət, nə bilim, siyasət və s. O müqayisə də artıq yoxdur. Yəni, fikirsə, itib o müqayisə artıq. İtməlidir də. İtməlidir. Ona görə ki, bir neçə il bundan qabaq prezidentin müraciətində Ermənistanın və Azərbaycan iqtisadi göstəricilərini deməli, yadımdadır, biz eşitdik və onda yekunda belə bir söz demişdi Azərbaycan prezidenti. Biz yüksək liqanın dövlətiyik. Bəs biz o yüksək liqanın dövləti formatını qoruyub saxlamalıyıq və BMT-də cənab prezidentin çıxışı da növbəti dəfə həmin o yüksək liqanın təmsilçiliyi mövzusunda çox yaxşı yekun nida işarəsi oldu. Bu 44 gün ərzində əslində biz prezidentin BMT-də sesiyasının çıxışından
Düz o da müqayisə deyil, amma bu bir reallıqdır ki, Ermənistan da prezident səviyyəsində qovuldu NATO-dan səfir Əmrəmsə belə bir. Bəli, bəli. Piyadı 5 dəqiqə çəkmədi. Ermənistanın prezidenti getmişdi göyə bu dalca NATO-ya və dedilər ki, qardaşım, sən saqqalı burada qoy, get. Və biz ekskluziv təqdim etmişdik onu. Bəli, bəli, bəli. Biz o prosesi ekskluziv təqdim eləmişdik, yadımdadır. Və yadımdadır ki, orada ilk dəfə idi. NATO-nun tarixində idi, səndən qısa briefing olmuşdu. Da istəyirsən 5 dəqiqə də olmuşdu. Yəni girdi çıxdı. Bizim özümüz deyil. Ümumiyyətlə Ermənistan artıq çoxdan heç kəsin mövzusu deyil. Mövzu deyil. Təşəkkür edirəm Müşah müəllim. Birazdan biz bu 44 gündə bir dəqiqə belə susmadıq. Birazdan bir dəqiqə susacağıq. Bütün reallıqlar susacaq. Bəli. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün ölkə ərazisində 2783 şəhidin xatirəsini bir susmaqla, biz susmaqla yad edəcəyik. Və mənə elə gəlir ki, bu həm də bir dəqiqə düşünmək üçün Allahın bizə verdiyi fürsətdir. Biz düşünək, 44 gün ərzində necə böyük zəfər qazandıq, nə boyda keşməkeşlərdən keçdik və Azərbaycanın əskərinin hər bir yüksəkliyə taxdığı bayraq hər bir şəhidin qalxan ruhudur. Təşəkkür edirəm, şəhərim. Çox sağ olun, minnətdaram. 2783. Bu bizim vətən müharibəmizin genetik kodudur. Unutmaq istəsək də alınmayacaq. Hələlik.